Videonu izleyen herkesten beğenip kanala abone olmanızı xahiş edirik ve rəylərdə öz fikirlərinizi bildirmenizi unutmayın. İngiltere'nin Manchester United klubu hücumçusu Cristiano Ronaldo'nu əsas heyətdən qovub. Manşet az haber verir ki, bu barədə klubun mətbuat xidməti məlumat yayıb. Portugaliyalı futbolçu Premier Liganın 13-cü turunda Chelsea ilə keçiriləcək oyun üçün heyətə daxil edilməyib. Buna Portugaliyalı hücumçunun intizamsız davranışları səbəb olub. Ronaldo Premier Liganın 12-ci turunda Tottenham ilə keçirilən görüşün 89-cu dəqiqəsində stadionu tərk edib. Onun həmin oyunun gedişində meydana daxil olmaqdan imtina etməsi ilə bağlı xəbərlər də yayılıb. Bu yüzden də Məşqçilər Korpusu Ulduz futbolçunu belə bir qərarla cəzalandırmağa qərar veriblər.